Bakıda baş verən dəhşətli qəza təhlükəsi şəhər kameralarına düşüb. Avtosfera az xəbər verir ki, 10 JV531 dövlət nömrə nişanlı yük maşını sərt döngədə yüksək sürətlə hərəkət etdiyi üçün aşıb. Firmalardan birinə məxsus olan yük maşını aşan zaman əks yolda hərəkət edən avtomobilə dəyib. Amma avtomobilin sürücüsü gəlt hərəkət edərək maşının çox zərər görməsinin qarşısını alıb.